Gürcüstan hökuməti Avropa İttifaqının 121 milyon avro məbləğində maliyyə yardımından məhrum olacaq. Buna səbəb hökumətin demokratik standartlardan uzaqlaşması, xüsusən də vətəndaş cəmiyyətinə qarşı yönələn xarici təsirin şəffaflığı haqqında qanunun qəbuludur. Məlumatı İttifaqın Gürcüstandakı nümayəndəliyi yayıb. Bildirilib ki, ölkə təkcə bu yardımdan deyil, digər yardımlardan da məhrum edilə bilər. Avropa İttifaqı Şurasının ötən gün Rusiyaya qarşı qəbul etdiyi məhdudlaşdırıcı tədbirlərin yeni mexanizmi 2025-ci il oktyabrın 9-una dək qüvvədə olacaq. Bu, təşkilatın rəsmi jurnalında dərc olunan qətnamədə qeyd edilib. Hazırda Avropa İttifaqının bəzi mexanizmləri bir il müddətinə təsdiq olunsa da, sözü gedən qurumda Rusiyaya qarşı əsas sanksiya tədbirləri hər 6 aydan bir nəzərdən keçirilir.